Salam dəyərli izləyicilərimiz, bugün sizləri Xırdalan şəhərindən salamlayırıq. Xırdalan şəhərində çox gözəl bir ərazidə, əsas yolun kənarında 3 mərtəbəli, 1-ci mərtəbə qaraj, 2-ci, 3-cü mərtəbə yaşayışdan ibarət olan ev təklifimiz var. Evimiz çox münasib qiymətə 78 min manata təklif olunur. Bazarda bu qiymətə belə bir ikinci ev yoxdur. Gördüyünüz kimi həyətinə avtomobil də yerləşir, qarajında da yerləşir. Fundament beton karkas cütdaşla inşa edilibdir. Yaxınlığında məktəb, dayanacaq, ticarət obyektləri, park, bütün yaşayış obyektləri var. Bir sözlə avtovağzal metrosuna gedən marşrut isə birbaşa darvazanın önündən keçir. Qaz, su, işıq daimidir. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Buyurub evimizlə daha yaxından, daha ətraflı tanış olaq. İkinci mərtəbənin dəhlizi, ikinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, sanitar qovşağı. Ətraflı tanış olaq. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Bir daha qeyd edirəm, qazı, suyu, işığı daimidir. 78 min manata təklif olunur. Mətbəxlə də tanış olduq. Və ikinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbənin, daha doğrusu üçüncü mərtəbənin dəhlizi. Üçüncü mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvanı. Ətraflı tanış olaq. Yataq otaqları ilə tanış olduq. Bir daha qeyd edirəm, qaz, su, işıq daimi, qiymət 78 min manatdır. Üçüncü mərtəbənin sanitar qovşağı.